Tibb üzrə Çinli mütəxəssislər araşdırmalar apararaq belə bir qənaətə gəliblər ki, ağır ürək damar problemləri koronavirustan ölmək riskini ciddi surətdə yüksəldir. AİV xəbər verir ki, alimlər güman edir ki, virus birbaşa ürəyin əzələ hüceyrələri ilə təmas edir. Məlumata əsasən, bu hüceyrələrdə koronavirus üçün qapıları açan ACE2 respiratorları mövcuddur. Araşdırmalar onu göstərib ki, Wuhan'da hər 5 xəstədən birində ürək və damar problemləri olub. Məhz buna görə orada yüksək ölüm səviyyəsi müşahidə edilib, deyə alimlər qeyd edir.